Bu da Maqnit. Mən Maqnitin bütün mağazalarında oldum. Hər yerdə də eyni mənzərə, müştəri bolluğu. Nənə, paltaryanı necə alacaqsan? Şəxsiyyət vəsiqəsi ilə. Ədəbiyyat müəllimim də buradadır. Müəllim, necəsiz? Çox sağ ol, yaxşıyam. Müəllim? Deyəsən, əsliniz rayondandır. Bəli. Nə alırsınız? Oğlum, qızımın gerçəyizini buradan almışam. İndi isə soyuducu da alıram. Həm də üstündə 3 dənə məişət avadanlığı hədiyyə verirlər. Paltar yuyan maşını da alacaq, üstündə 3 dənə də hədiyyə verəcək. Evdar qadındır, televizor alır. Qardaş, telefon aldın? Yox, bu hədiyyədir. Televizorun üstə verdilər. Televizorun özü hədiyyədir. Bu qədər hədiyyə olar. Əlbəttə ki, olar. Notebook almışam, üstündə televizor, telefon və fotoaparat da hədiyyə veriblər. Onda sizinlə də bir selfie. Hədiyyə bolluğu Maqnitdə. Elə isə telefon nömrənizi deyin. 012 464 73 54. Evdar xanımlar, rayon qeydiyyatında olanlar, təqaüdçülər, tələbələr, dövlət işçiləri, burada hər kəs kreditlə istədiyini ala bilər.